Türkiye'nin Artvin vilayetinin Dərəiçi kəndində bir evde başlayan yangın küləyin təsiriyle bir anda etrafa yayılıb. Altmış evi cənginə alan alov bütün bölgəni ayağa qaldırıb. Hadisə yerinə çox sayda yangın söndürən təcili yardım maşınları cəlb edilib. Fəlakətin daha da genişlənməməsi üçün bütün qüvvələr səfərbər olunub. Ətraf evlərdə yaşayanlar təxliyə edilib. Türkiye'nin Daxili İşlər Nazirinin köməkçisi İsmail Çataqlı 170 evli kənddə yanğının qarşısının alındığını, hazırda soyutma işlerinin getdiyini deyib. Onun sözlərinə görə yanğında ölən və ya xəsarət alan yoxdur. Evsiz qalan sakinlər üçün ilkin humanitar yardım göndərilib, sığınacaqlara yerləşdiriliblər. Yerli rəsmilər hadisə nəticəsində ümumilikdə 35 evə zərər dəydiyini, 20 heyvanın tələf olduğunu açıqlayıb.